Baxırıq nəyə? Fonta. Font bildiyimiz əməliyyatlardır, elə çətinc şey deyil. Yəni Sandat Word-də gördüyümüz məsələlərin hər biri burada da var. Xananın daxilindəki yazının şriftini dəyişə bilərəm. Tutaq ki, Excel yazdım. Burada bayaq format tətbiq etmişdik. Ona görə bu sistem formatə düşdü. Clear format. Əgər gözəl yazdım, şrifti dəyişə bilərəm, istədiyim şrifti burdan seçə bilərəm. A, xananın kontentindəki yazının ölçüsünü böyüdüb kiçildə bilərəm. Bold, italic, underline eləyə bilərəm. Sonra var burada xananın ə, rəngini dəyişə bilərəm. Burada olan rənglərdən başqa bir rəng tətbiq etmək elə, istəsən, mark color və custom və standart rənglərdən tətbiq eləyirəm. A, xananın daxilindəki yazının rəngini burdan istədiyim rəngə ala bilərəm arasında. İndi var burada border. Border, yəni xananın sərhədləridir. Baxın, burada diqqətlə baxsaq görərik, standart sərhədlər var. İstədim halda sala bilərəm istədimi. Ki ən çox istifadə olunan or border də. Məsələn, mənə lazımdır yalnız qurduğum məlumat bazasında a, kənar hissələri borderləmək. Seçdim bu hissəni. Şərt olaraq birini seçirəm. Baxın, qalın outside border deyirəm. Və bu seçmə etmiş oluram. Sonra bu hissələr okeydir, burdakı hissələrə <coughs> toxunmaq istəyirəm mən. Draw border nədir? Draw border istəsinə klikləsəm, baxın, mausun niqatooru quçka halına gəldi və yalnız və yalnız kənarların sərtləyəcək şəkildə bir tərhət tətbiq eləyir. Gördünüz, hər hansı bir hissəyə istəsən tətbiq eləyə bilərəm. Sonra burda növbəti seçim var: Draw ə, Draw border grid. Bu ə, bundan əvvəlki seçimimin Yəni drop borderin grid cədvəl formatıdır. Yəni bu dəfə cədvəl formatında özüm çəkə bilərəm istədiyim formada. İndi sonra burada var başqa bir seçim. Resize border. Resize yəni adı üstündə pozmaq üçün də tətbiq elədiyim borderləri. Sonra var burada ə, line color. Tətbiq eləyəcəm borderin rəngini. Yəni nə rəng istəsəm o şəkildə tətbiq eləyirəm. Standartda susmaya görə qara olur. Line style xətlərin forması, stili. Burada istədiyim kimi bunu tətbiq edə bilərəm. Bir də buradan more border seçimi var. Bu nədir? Ə, hər bir diqqətlə baxsan font olsun, alignment olsun, number olsun, kənarında belə bir işarə var. Görürsüz? Bu işarə klikləyəndə açılır. Eyni şey indi bir-bir daxil olduqca deyəcəm. Baxın, bu mor border var ya, görürsüz border burada var. Elə bu istəyə klikləyəndə açılan bu borderdir. Demə bu menyunu açmanın qısa yolu Ctrl 1-dir. Məndə indi proqrama çıxdı, Ctrl 1 yaxınlaşdırır. Ə, dərs üçün proqramasımışam. Hə? Yəni buran sərgəyə sərgiyə salaq. Deməli, Ctrl 1dir bu menyunu açmanın qısa yolu. Sadəcə bu menyunun içərisindəkilərə toxunmayacam. Çox xırda detallar və yəni o qədər də ciddi əhəmiyyət kəsb etmir. Bizə lazım olan istilərə biz baxacağıq. Deməli, border hissəsi bu qədər, font hissəsi prinsip etbarla